Davam edirik telefon bağlantısıyla söz verdiyimiz kimi Millət Vəkilinin Müşfik Məmmədli bizi xəttə gözləyir deyillər artıq. Salam Müşfik bəy, sabahınız xeyir. Sabahınız xeyir olsun. Salam, sabahınız xeyir. Bəzi valideynlər uşaqlara vaksin vurdurmaqdan çəkinirlər. Bunun fəsaddarı ola bilərmi həqiqətən də? Sizdən öyrənmək istəyirik. Başqalarının əsl olması ilə əlaqədar olaraq hər hazırda həm təmaslılı səyahət, ənənəvi təhsildə Altın də mövsümü olaraq mövsümi xəstəliklərin aktiv olduğu bir vaxtdır. İmmunitetin aşağı düşməsi səbəbindən koronavirusla yoluxmaların sayı artma ehtimalı, xüsusən uşaqlarda çoxdur. Bu da cəmiyyətin digər üzlərində də yenidən yoluxma sayında artma gətirə çıxarda bilər. O baxımdan vaksinasiyanın önəmi çox mühümdür, çünki biz burada artıq yoluxma zəncirinin bir halqası olan ə, məktəb yaşlı uşaqların da yoluxmasının qarşısını ala bilərik. Vaksinasiya uşaqlarda, xüsusən də hal-hazırkı dövrdə çox əhəmilidir. E, Mişvik və bəs e, peyvəndlənmə məcburiyyəti ola bilərmi? Buna zərurət varmı? Hansal da ola bilər bu? Bir hal-hazırda Azərbaycanın çeşliyi vaksinasiya strategiyasında, ilk vaxtlarda da, o cümlədən də sonradan COVID pasportunun təsdiqində də uğurla bu məsələ açıldı. Hal-hazırda nəzərdə tutulmuşdur vaksinasiya strategiyasına uyğun şəkildə uşaqlarda vaksinasiyanın həm təllili prinsipi, həm də idvari şəkildə olunması ə, qarşıda qoyulmuşdur məqsəd olaraq. Ammaq təbii ki, son zamanlarda uşaqlar arasında yoluxmaların müşahidə olunması, bəzi hallarda hətta məktəb təhsilində karantin tədbirlərinin həyata keçirilməsi, onlayn təhsilə keçilməsi bəzi siniflərdə biz bunu bizim inkişaf əsas verir ki, məktəblərdə də daha ciddi tədbirlər görülməlidir baxışatında ola bilər. Bir sorunda olacaq. Ümumiyyətlə bu 3-cü doza vaksinə bağlı şübhələr var hələ. Bundan sonra 4-cü, 5-ci dozaya da ehtiyac yaranıla bilərmi, necə düşünürsüz? 3-cü doza bildiyimiz kimi, booster doza adlanır. Bu möhkəmləndirici doza məqsədi daşıyır. Yəni antitelin səviyyəsini aşağı hüceyrələrdə 3-cü doza hesabına immunitetin və orqanizmin immunit sisteminin bir daha, daha aktiv hala gətirilməsi məqsədi daşıyır. 4-cü dozası artıq revaksinasiya məqsəd başdır. Yəni e, artıq bu immunitetin e, möhkəmləndirilməsi. O baxımdan indi hal-hazırda 3-cü doza aktualdır. Bu da tibbi xəstələr üçün və risk qrupunda olan əhalinin. 4-cü dozası revaksinasiya bu artıq e, müəyyən bir toxumalarda ə e, sağalmaların o zamanlar da qəbul edilə bilər statistikadan yuxarı şəkildə 4-cü dozaların revaksinasiya kimi təftiqi istiqamətdə sonrakı zamanlarda artıq bu barədə fikir yürütmək var. Amma hal-hazırda e, aktual olan məsələ 3-cü üst dozaların tətbiqi, bu da risk qrupunda olan əhali üçün bir öncəlik təmin edir. Aydındır. Çox sağ olun işvp. Təşəkkür edirik bizə qoşulduğunuz və ətraflı məlumat verdiyinizə görə. Elə ardı var.